Şəhərin mərkəzindəki iki mərtəbəli binanın qarşısında asılan İran İslam Cümhuriyyəti Səfirliyinin ticarət nümayəndəliyi və İran İslam Cümhuriyyəti Səfirliyinin mədəniyyət və ticarət nümayəndəliyi lövhəsi yığışdırılıb. İranın mədəniyyət mərkəzlərindən birinin adının çəkilməsini istəməyən əməkdaşı bildirib ki, nümayəndəliklər Tacikistan hökumətinin tələbi ilə bağlanıb. Məlumata görə 2 həftə əvvəl səfirliyə ticarət və mədəniyyət nümayəndəliklərinin bağlanması barədə bildiriş daxil olub. Bundan sonra İran səfirliyi Tacikistandakı nümayəndəliklərinin əməkdaşlarını məzuniyyətə yolluyub. Səfirlik isə nümayəndəliklərinin bağlanması məsələsinə aydınlıq gətirməkdən imtina edib. Qeyd edək ki, İran Mədəniyyət Mərkəzi dünyanın bir çox ölkələrində, o cümlədən Azərbaycanda fəaliyyət göstərir. Bu qurum səfirliyin mədəniyyət nümayəndəliyi adlansa da, əslində Əli Xamneyinin təmsilçisidir. Nümayəndəlik birbaşa ona tabedir. Mədəniyyət nümayəndəliyi daha çox mədəni tədbirlər adı altında İran İslam Cümhuriyyətinin siyasi ideoloji xəttini yayır.